Salam, mən Nərgiz. Sibrizdə daşınmaz əmlak satışı üzrə mütəxəssisim. Sizə bugün yüksək keyfiyyətli təmirli mənzillər barədə məlumat verəcəyim. Gəlin bizimlə birlikdə ekskursiyamıza başlayaq. Biz iki otaqlı mənzildəyik. Burada dəhliz, sanitar qovşağı, mətbəx ilə birləşdirilmiş qonaq otağı və yataq otağı yerləşir. Təmirli mənzil əldə edərkən daxili ara kəsmələrin, dantexnik qurğuların və texnikasının beləliklə qapı quraşdırılması ilə bağlı narahat olmağa ehtiyac yoxdur. İstilik və soyutma sistemi chiller fan coil-in köməkli ilə həyata keçirilir. Mənzillərdə ən yüksək ekoloji tələblərə cavab verən parket nəzərdə tutulmuşdur.